həbsdə olan video bloger Mehman Hüseynovun ona qarşı yeni ittiham irəli sürənlərdən sonra aclıq aksiyasına başlanması barədə məlumat rəsmi təkzib olunub. Hüseynovun yaxınları onu 8 gündür ki, yeməkdən imtina edərək quru aclıq aksiyası keçirdiyini iddia ediblər. Penitensiyar xidmətin İctimaiyyət Əlaqələr Şöbəsinin rəhbəri Mehman Sadıqov Qafqaz İnfoya açıqlamasında bu məlumatların doğru olmadığını bildirib. Mehman Hüseynov su da, qida da qəbul edir, yaxınları ilə telefon əlaqəsi də saxlayır. O aclıq aksiyası keçirmir. Səhəti də normaldır, qanunla nəzərdə tutulan bütün qidalardan tam istifadə edir. O aclıq aksiyası keçirmir. Səhəti də normaldır, qanunla nəzərdə tutulan bütün hüquqlardan da tam istifadə edir. Qeyd edək ki, Mehman Hüseynov polis barəsində böhtan xarakterli məlumat yaymaqda ittiham edilərək 2 il müddətində azadlıqdan məhrum edilib. O həbsdə olarkən polis əməkdaşlarını döyməkdə ittiham olunaraq barəsində yeni cinayət işi açılıb. Məhkəmədə Mehman Hüseynovun bu cinayəti törətdiyi sübut edilsə, onu 3 ildən 7 il ədək azadlıqdan məhrum etmə cəzası gözləyir. Mehman Hüseynovun cəzasının bitməsinə 2 ay qalıb. We'll be right back.